İranın Azərbaycan Cumhuriyyətindəki nümayəndə heyəti rəhbəri Ziyəddin Təbətabayı öz ölkəsinə 100-ə yaxın məktub yazmışdır. Həmin məktubların birində deyilir: Azərbaycan hökuməti son günlər ciddi şəkildə könüllülərdən ibarət qoşun toplamağa başlayıb. Könüllülərin əksəriyyəti xüsusilə də Lənkəran vilayəti və Ənzəliyə sərhəd bölgələrdəndir. Bu məsələnin qarşısını almağın yeganə yolu İranlıları geri tələb etməkdə ibarətdir. Bu qərar nə qədər gec verilərsə, bir o qədər əvəz edilməz maddi və mənəvi ziyan vuracaqdır. Hal-hazırda Cənab Alinin diqqəti sayəsində İsmail Ağa Şəkkakın təslim olmasından sonra Azərbaycanın qərb sərhədlərində təhlükəsiz bərqərar olub. Boşalan kəndlərin abadlaşması üçün gözəl fürsət yaranıb. Belə ki, Qafqaz İranlılarını gətirib kəndlərdə yerləşdirməklə oraları abadlaşdırmaq olar. Bir çox səbəblərə görə bu addımın tez atılmasını zəruri hesab edirəm. Çünki mənim proqnozlarıma görə ermənilər Osmanlıdan köçən çox sayda ermənini Amerikalıların maddi yardımı ilə həmin ərazilərə köçürüb boş qalan kəndləri onlara verəcəklər. Bunlar bunu belə adlandıracaqdır ki, bu ermənilər vaxtilə İrandan miqrasiya edənlərdir. İran dövlətinin də onların vətəndaşlığını rədd etmək üçün əlində sənədlər olmadığına görə hər halda çoxlu problemlərlə qarşı-qarşıya qalacaqlar. Ermənistana görə sərhədlərin yaxınlığında çoxlu sayda erməninin yerləşdirilməsi ola bilsin gələcəkdə problemlər yaratsın. Bu mühüm məsələni araşdırdıqdan sonra müsəlman İranlıların əli ilə həmin kəndləri abadlaşdırmağın nə qədər mühüm və faydalı olacağı məlumdur. Bu məqsədi reallaşdırmaq üçün isə Qafqazda olan İranlı fəhlə və mühacirləri yerləşdirməkdən başqa bir çarə düşünmürəm. Dövlət büdcəsinin azlığından və Qafqaziyadakı maraqların qoruna bilinməməsi və duruma müdaxilə edə bilməmək eyni halda İranlı yoxsulların durumu və gələcəkdə ehtimal edilən problemləri göz önünə gətirərək yenə də bu məsələyə xüsusi diqqət ayırmanızı xahiş edirəm. Qərara gələcəyiniz təqdirdə xahiş edirik ki, nəticəsilə məni də xəbərdar edəsiniz. 20 mart 1920-ci il.